Avqustun 30-u Türkiyə tarixinin ən önəmli günlərindən biri olan Zəfər Bayramıdır. 1922-ci il avqustun 30-unda Türkiyə ordusu Mustafa Kemal Paşanın komandanlığı altında Qurtuluş Savaşının taleyini həll edəcək zəfər qazanaraq ölkənin cənub-qərbini Yunan işğalından azad edib. Türkiyəni 30 avqust zəfərinə və cümhuriyyətə aparan yol çox çətin və mürəkkəb olub. 1920-ci ilin avqustunda 1-ci Dünya Müharibəsində ağır məğlubiyyətə düçar olan Osmanlı Türkiyəsi Paris yaxınlığındakı Sevir şəhərində müttəfiq qərb dövlətləri tərəfindən masaya qoyulan təslimçi sazişə imza atmalı olmuşdu. Həmin sazişə görə Osmanlı İmperatorluğu 1914-cü ilə qədər olan ərazilərinin 1/4-ünü, o cümlədən indiki Türkiyənin böyük bir hissəsini itirirdi. Mustafa Kemal Paşanın rəhbərliyi ilə Qurtuluş Savaşına qalxan Türkiyə xalqı İstanbuldakı Sultan Hakimiyyətinin imzaladığı təslimçi sazişi etirazla qarşıladı. Ankara'da toplanan Türkiyə Böyük Millət Məclisi onu təsdiqləməkdən imtina etdi. Türk millətinin və Türkiyə dövlətçiliyinin var olduğunu dünyaya və qərb müttəfiqlərinə qəbul etdirmək üçün isə hər şeydən öncə hərb meydanında zəfər lazım idi. 1921-ci ildə qalibiyyətlə başa çatan Sakarya savaşı Türk ordusunun bu əzmini nümayiş etdirmişdi. 1922-ci ilin avqustundakı Böyük Taarruz zəfərinin təməli də Sakarya savaşında qoyulmuşdu. 1922-ci il avqustun 26-sında sübh tezdən Türk qoşunları baş komandan Mustafa Kemal Paşanın əmri ilə düşmən üzərinə hücuma keçdi. 2 gün içində Yunan ordusunun 5 diviziyası darmadağın edildi. 30 avqusta artıq Yunan qoşunları müdafiə qabiliyyətini itirmişdi. Əski şəhər və Afyonu tamamilə nəzarətə götürən Türk hərbi birlikləri Yunan qoşunlarını bütün cəfə boyunca qovaraq sentyabrın 6-7-sində Balıkəsir və Aydını azad etdi. Sentyabrın 9-unda isə Yunanların müdafiə xəttini yararaq İzmirə daxil oldu. Bu zəfər naminə 13 min Türk əskəri canını fəda etmişdi. Zəfər bayramı ilk dəfə 1923-cü il avqustun 30-unda Afyon, Qarahisar, Ankara və İzmirdə qeyd edilib. Rəsmi olaraq Zəfər bayramı 1936-cı ilin may ayında elan olunub. 30 avqust zəfəri Türk xalqının və Türkiyənin tarixində yeni bir səhifə açdı. Bu zəfər sayəsində Sevir sazişi tarixin zibilliyinə atıldı. İrəlidə bütün vətən torpağında suverenliyi bərqərar etmək missiyası dururdu. Bir il sonra 1923-cü il oktyabrın 29-unda Mustafa Kemal Paşa Türkiyə Cumhuriyyətini elan etdi.